Birdən özünə yad gəlirsənsə gecənin tən ortasında. Deməli, hardasa geridə qoymusan özünü. Hardasa özünü gözləyirsən hələ də. Yazıb sonra tez pozduğun sözlər artırsa hər gecə, deyə bilmədiyin sözlər güclənirsə, yol boyu özünlə danışmağa başlamısansa, süzdüyün çay da soyuyursa tezliklə, unutqanlıqdandır. Ay həmişəkindən daha uzaq görünürsə, dəniz çoxdan yuxuya gedibsə bu axşam, külək gecəyə təskinlik verirsə yenə, nəlbəkini külqabı et, düşünmə.